Ermənistan Azərbaycanın işğaldan azad edilən ərazilərinə 1 milyondan çox mina yerləşdirib. Bu barədə prezidentin köməkçisi Hikmət Hacıyev X sosial şəbəkəsində etdiyi paylaşımda yazıb. O qeyd edib ki, 2020-ci ilin noyabrından indiyədək 300-dən çox azərbaycanlı mina qurbanı olub. Azərbaycan dünyada minalardan ən çox çirklənmiş ölkələr sırasındadır. Ermənistanın mina terroru davam edir, deyə Hikmət Hacıyev vurğulayıb.